Gürcüstan hökumətinin özü qeyri-hökuməti təşkilatları üçün qrant fondu yaradacaq. Gürcüstanın baş naziri İrakli Qobaxidzə bu barədə açıqlama verdi. Onun sözlərinə görə fond dövlət büdcəsi hesabına maliyyələşəcək və xarici təsirin şəffaflığı haqqında qanuna uyğun olaraq Ədliyyə Nazirliyinin reyestrində qeydiyyatdan keçmiş təşkilatlar maliyyə əldə edəcək. Hökumət başçısı onu da bildirdi ki, Gürcüstan xalqının maraqlarına xidmət edən qeyri-hökumət təşkilatları dövlət büdcəsindən xarici donorlardan aldıqları vəsaitdən iki dəfə çox maliyyə alacaqlar. Bu fonda və ümumiyyətlə ölkənin maraqlarını nəzərə alaraq Gürcüstanın qeyri-hökumət təşkilatları üçün qrant proqramının yaradılmasına qərar verilib. Bu proqram tam şəkildə Gürcüstanın dövlət büdcəsindən, yəni Gürcü vergi ödəyicisinin pulu hesabına maliyyələşdiriləcək. Qrant fondunun rahat işləməsi üçün zəruri institusional və maliyyə əsasları yaxın 2 ay ərzində hazırlanacaq və qrant layihələri 2025-ci ilin yanvarından maliyyələşəcək, deyə İrakli Qobaxidzə açıqlamalarında bildirdi. Bundan sonra artıq bəlli olacaq kimin Gürcüstanın daha da inkişafı üçün çalışdığı yaxud da başqa ölkələrin maraqlarına xidmət etmələri. Bildiyiniz kimi ASTV xəbər olaraq mövzunu diqqətdə saxlayıb ekspertlərin fikirləri ilə də zaman-zaman sizi tanış edirik. Ekspertlər də fikir yürüdürdülər ki, Azərbaycan təcrübəsi uğurlu modeldir və bu modelin Gürcüstan cəmiyyətinə də tətbiqini zaman-zaman vurğuluyurdular. Əgər həqiqətən də QHT-lərin məqsədi Gürcüstanın dövlətin elm, təhsil, səhiyyə, ekologiya və digər sahələrdə cəmiyyətin inkişafına töhfə verməkdirsə, dövlət onları iki qat maliyyələşdirəcək. Kimlər isə bu qərar qane etməsə və onlar Amerika, Fransa və digər qərb dövlətlərindən maliyyəni üstün tutacaqlarsa, bu artıq başqa dövlətin maraqlarına xidmət etmək deməkdir və qanuni şəkildə tədbirlər görüləcək. Bu arada bir məlumatı da diqqətinizə çatdırım ki, Ukrayna Gürcüstandakı müvəqqəti işlər vəkilini geri çağırıb, bu da Qərbin Ukrayna vasitəsilə Gürcüstana daha bir təzyiqi kimi qiymətləndirilə bilər. Amma Ukraynanın yeni xarici işlər naziri Andrey Sibiga bu addımın səbəbini müharibə şəraitində olan ölkədə diplomatiyanın reallıqlarını tam dərk etməməsi ilə göstərib. Qeyd edək ki, Ukraynanın Gürcüstandakı səfirliyinin fəaliyyətinə Mikhail Xarişin rəhbərlik edirdi. TBLİS-dən təqdim edəcəklərimiz bunlar idi.